Məşğələlərdə zirehli texnikaların ekipajlarının, piyadaların döyüş maşınlarını və zirehli transportyorları idarə etmə vərdişləri təkmilləşdirilir. Zirehli texnikalar üzrə bilikləri yoxlanılan heyətlər döyüş texnikalarını silahlarından ustalıqla istifadə edərək hədəfləri sərrasıqla məhv edirlər. Hazırda təlim mərkəzi və poligonlarda piyadaların döyüş maşınlarının və zirehli transportyorlarının ekipajlarının yerinə yetirdiyi tapşırıqların icra vəziyyətinin qiymətləndirildiyi məşğələlər davam edir.